Ağcabədidə bir-birinə bitişik tikilmiş 4 evin dam örtüyünün yanar konstruksiyalar və içərisindəki əşyalar yanıb. Evlərin qalan hissəsi və bitişik digər evlər yanğına mühafizə olunub. Yanğına səbəb evlərdən birində elektrik naqillərində baş verən qısa qapanma olub. Mən çoban işləyirəm, çövdəydim. Qonşum var, məlumat, iki pəy evim yanıb. Gəldim ki, evim əşyalar yanıb. Bir çöp götürməmsəm yerində. Hamısı yanıb.